Qızlar, şükür Allah'a ki telefonumun səsi açıldı. Birdən-birə dedim bir yoxlayım görüm. Baxdım ki səsi açılıb. Bir 3-4 gün bundan öncə də belə olmuşdu. Səs gəlmirdi. Məsələn, YouTube-da nəyisə açıb baxmaq istəyəndə səsi gəlmirdi. Ya WhatsApp-da səs ata bilmirdim, WhatsApp-dakı səsləri qulaq asa bilmirdim. Sonra düzəldi belə 1 saat belə oldu, düzəldi. İndi də bu günləri səhər oyanandan ki görüm yox, səs olmur kamerada. Səs çıxmır çəkiliş edəndə. Ona görə də elə səhər durana belə səssiz şəkildə çəkməyə başladım. Dedim, eyb olmaz, musiqi qoyun. Bəs səssiz şəkildə də olsa videomu davam etdirim ki, sabah aparıb telefonu verərəm, baxdıraram. Hələ bir anda baxdım ki, ay dedim, nə yaxşı. Səsi açılıb. Da eyb olmaz, səhərdən çəkdiklərimi belə musiqi ilə hazırlayaram. Sonra da belə səssiz şəkildə davam edərik. İşlərimi bitirdim qızlar mən. Biraz təmizlik işlərini gördüm. Keçdim mətbəxə. İndi Ömər məktəbdən gələcək. Sağ olsun. Allah canlarını sağ eləsin. Gəlin dedi ki, bəs qardaşım evdədir. O gedib uşaqları gətirəcək. Mən də bir də qaça-qaça gedib Öməri gətirmədim. Rahatlıqla işlərimi gördüm. Stulları təmizləməyəcəydim. Dedim bir divanı təmizləyim. Gedim tez. Sonra da gördüm qardaşım götürür deyə. Stolları da təmizlədim, keçdim mətbəxə. Dünən də bir çəkiliş edə bilmədim. Dünənləri həftənin bazar günüdür. Bugün isə birinci gündür. Artıq yenə məktəblər başlayıb, start verdik məktəblərə. Dünən də biraz alış-verişə getdik yoldaşımla. Nə bilim, evə meyvə, tərəvəz aldıq, kartof aldıq. Belə uşaqlara biraz da bazarlıq elədik. Ancaq çəkiliş etmədim nəysə dünənləri. Belə indi meyvədən yuyacam, vaza qoyum, meyvə qabına qoy, yerləşdirim ki, uşaqlar ürək istəyəndə yesinlər. Axşama da inanın ki, heç bilmirəm ki, nə hazırlayacağım. Günortaya yeməyimiz var, Ömər gəlsin, yesin. Axşama da bir şeylər fikirləşərəm ki, görək nə hazırlayacağım. İnanın ki, səhərdən səssiz şəkildə çəkirəm. O qədər danışmaq istəyirəm ki, ancaq görürəm ki, bilirəm ki, səs çıxmayacaq. Ona görə də danışmırdım, elə səssiz şəkildə çəkirdim. Ancaq şükür ki, düzəldi, ancaq yenə də yoxlatdırım. Çünki hər an yenə telefon xarab ola bilər, səsi gedə bilər. Belə əzbacılarım, indi mən tez meyvələri yuyum, çayı qızdırım, yeməyi qızdırım. Ömər gəlsin, onu da çay çörəyini verim. Qızlar, artıq mən başladım yeməyimi hazırlamağa. Belə soğan doğramışam. Qızarsın soğanım. Biraz da kartof soydum. Qiymə də çıxartmışam. İkisini qızardacam. Yəni bir yüngül bir yemək hazırlayacağam axşama. Doğğamız da var, o da içilə. Biraz da xəmir yoğurdum. Bilmirəm, dəqiq nə hazırlayaram. Yəni ki, bulku, ya nə bilim, baxımda görüm nəsə bir şirniyyat hazırlayaram. Həm uşaqlar məktəbə apararlar, həm də evdə yeyərlər. Belə axşama menyumuz bu şəkildə olacaq. Sadə, yüngül bir yemək. Belə indi mən kartofumu doğrayım, yeməyimi hazırlayım. Sonra da Ömərin dərsləri ilə məşğul olacağım. Bayaqları mən divanı təmizləyəndə danışa bilməmişdim. Yəni çəkici səssiz etmişdim. Ona görə istədim ki, indi belə səsli şəkildə də danışım. Yəni divanın təmizliyindən razı qaldım. Yəni xeyli rəngi açıldı divanın. Biz bunu almışıq 2 ildir. Düzdür, mən bunu örtüksüz istifadə etməmişəm. Qəti şəkildə çox, yəni örtüyünü açmamışam üzərini. Ancaq indi istər istəməz baxmada yenə toz olur. Ancaq təmirdən sonra mən bunu örtük örtmədim üstünə. Yalnızca bir müddət bu oturacaq hissəsinə elədim. Ancaq belə yəni üzəri açıq idi. İndi istər istəməz toz olur. Yəni nə qədər də örtükdən istifadə etsək də. Yəni nə bilim, razı qaldım. Elə bilmirəm. Bəlkə də indi çəkilişdən bilinməz onun rənginin açılıb açılmadığını. Ancaq elə bilirəm ki, yəni təmiz oldu da. Bəlkə də insan, bilmirəm, psixoloji olaraq təmizləmişəm, deyirəm, hə, artıq təmizdir. Ancaq belə elə bilirəm ki, yəni rəngi açıldı, təmiz oldu. Yəni razı qaldım. Mən əslində qızlar onu çox tökdüm. Biraz töksəm bəs edərdi. Mən bilmədim də. Elə balıcı nə qədər verib onun hamısını tökdüm. Maçalka da tez köpüklənən bir şeydi. Yəni köpükləndi. Da bir də suya salmadım. Elə üzərini köpüyü ilə təmizlədim yüngül şəkildə. Belə bu narı çıxartmaq istədim. Çəkilişdə də göstərdim sizə ki, qızlar çıxmadı bu. Elə bilirdim ki, zamok var. Rahatlıqla içərisindən çıxardacağım. Bunları atacağım, maşına yuyulacaq, yenidən taxacağım. Amma bu düymə kimi olan hissələr ora tikilib. Ona görə mən onu içərisindən çıxara bilmədim.
Ha, bunu da belə təmizlədim, ancaq istəyirdim ki, əslində çıxardıb göy maşına atım, ancaq ata bilmədim. Bu balacaları isə mən elə bu şəkildə, bunların zamoku yoxdur, elə bu şəkildə çıxardı, götürüb elə maşına atıram. İki dəfə atmışam onları maşına, bunlar təmizdirlər. Ha, onun üçün onlara ona görə dəymədim də. Stullar da artıq quruyub, onları da qəşəng təmizlədim. Amma stulları deyim ki, bunlar da elə 2 ildir almışıq, divanla bərabər almışdıq. Heç vaxt, yəni təmizləməmişdim stulları da. Yəni stulları da örtüksüz istifadə etmişəm. Heç bir şey eləməmişəm üzərlərinə, örtməmişəm. Bunların təmizliyə yəni ehtiyacı var idi. Qəşəng də təmizlədim. Belə təmirdə də aparıb onları mamagilə qoymuşduq. Elə gətirəndən istəyirdim ki, təmizləyim təmirdən sonra, ancaq təmizləməmişdim sözün açığı. Elə bu günləri bunları da elə əldən çıxartdım, təmizlədim, quruyublar. İndi bunları yerinə qoyacağam. Belə Ömərlə də biraz dərslə məşğul olaq, yeməyim də bişsin, sonra şirniyyatı hazırlayacağım. Qızlar, mən yeməyimi hazırladım. Ömərlə dərslərlə də məşğul olduq. Sonra Camal da məktəbdən gəldi. Bu günləri çantası yüngül olduğu üçün özü getdi məktəbə, özü də gəldi. Mən də rahatlıqla işlərimi gördüm. Onlara yemək verdim, qabları yudum. İdmana yola salmışam indi onları. İdmandadılar. Mən də artıq gördüm ki, xəmirim də acıyıb. Dedim, şirniyyatımı da hazırlayan. Bir bulka hazırlayacağım. Sadəcə bu dəfə yumru eləməyəcəm. Biraz fərqli şəkil verərəm bulkulara. Hazırlayayım, sonra da inşallah göstərərəm. Hələ ki özüm də bilmirəm necə hazırlayacağım. Biraz fərqli-fərqli hazırlayaram. Uşaqlara da maraqlı olar. Hər bir şey eyni olmasın da, dairəvi formada. Belə, indi hazırlayayım. İnşallah sonda da göstərərəm. Qızlar, mənim bulkularıma baxın. Nəysə, mən bu dəfə forma verə bilmədim. Xəmirim o qədər yumşaq idi ki, yəni forma vermək çox çətin idi. Gələk yerə dairə formasını deləyəydim. Əsər belə dairə formasının, yəni xəmir idi də, yumşaq. Çünki belə onu açmaq, belə şəkil vermək çətin gəldi mənə. Çünki çox hədsiz yumşaq xəmir idi. Bir damcı belə bərk kimi olsaydı, xəmir şəkil vermək olardı. Ona görə belə əldə belə gedirdi də xəmir. Bilmədim necə başa salım siz. Ancaq forma vermək çətin oldu. Də bitər belə bir forma verdim. Hələ biraz xəmirim qalıb. İndi dedim qoyun buna bişsin. Onlara da forma verim. Bişirim. İstədim ki fərqli olsun. Bu da belə alındı. Bulkularım artıq hazırdı. Üzəri də çox gözəl qızardı. Əvvəl xoşum gəlmirdi görünüşlərindən ki, yaxşı eləməmişəm. Ancaq bişəndən sonra elə bilirəm ki, qəşəng göründülər. Yaxşı oldu. Ancaq əvvəl xoşuma gəlmirdi. Elə bişəndən sonra şişdi. Özlərini tutdular da bulkular da. Hə, belə yumşaqlığı da o qədər yumşaqdı qızlar. Pambıq kimi də qəşəngdi yumşaqlığı da. Digərlərini də qoydum. Onlar da bişsin. Düzdür, onları biraz böyük elədim. Hələ bundan da səliqəsiz elədim onları. Çünki artıq xəmir getdikcə daha da acıyırdı. Belə yumuşalırdı. Yəni xəmiri yığışdırmaq olmurdu. Ona görə forma vermək mənə çətin gəldi. Belə bunların üzərlərini örtüm. Digəri də bişsin. Çayımı da qaynatmışam. Dəmimi də dəmləyim. Belə gözləyim uşaqlar gəlsinlər. İstisi onlar da yiyərlər. Uşaqlar artıq idmandan gəliblər. Qızlar, biz yeməyimizi yedik. Yenidən mətbəxi səliqəyə saldım, yığışdırdım. Biz xanımların işi heç vaxt bitmir. Ömər yatıb, Camal da dedi ki, ana, portağal istəyirəm. Onu da yeyim, sonra mən də yataram. Mən də belə meyvə doğradım, biraz şirniyyat da çıxartdım. Çay qızdırdım yenidən. Dedim, kim istəyər meyvə yeyər, kim istəyər şirniyyatla çay içər. Belə istədim burada da artıq sizlərlə sağollaşam. Bugünlük məndən bu qədər. İnşallah bu vlogumu da sevərək, beğenərək izləyərsiniz. Özünüzə yaxşı baxın. İnşallah gələn vlogda görüşərik. Hələlik.